Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebu'l Kasım Muhammed. Ve âlihi teyyibine tahirine mükerremine muntecebine ve la'nu ala erdaihi merdaillah ve munkiri fezailihim ecma'ine minel an ila liqai yevmiddin amma ba'd rabbi şirah li sadri ve yessir li emri ve ahlulukdeten min lisani yefkahu kavli bi hakki zehra ve abiha ve berliha ve beniha ve sirril mustav derfiha. Allahümme lagan evvela zalimin zalama hakki Muhammedin ve âli Muhammed ve ahire tabi'in lehu ala zalink. Allahümme l'anil risabete leti cahedetil Hüseyin ve şayaret ve bayaret ve tabi'et ala gatli. Allahümme l'anhum cemira. Allah Muhammed Ali Muhammed'in ihtiramına hatir bu eyyam-ı Muharrem günlerinde Hz. İmam Hüseyin Ağa'nın yolunda kimler ne növüyle zahmet seçipler, zahmetlerin kabul eylesin. Allah bizi iki dünya Hazreti İmam Hüseyin Ağa'dan ayrı salmasın. Baxın, Əhl-i Beyt Aleyhümussalamın başına gələn müsibətlər dünyada misilsiz olan müsibətlərdir. Dünyada əvəzsiz olan müsibətlərdir. Və dünyada heç bir müsibət Əhl-i Beytin başına gələn müsibət qədər olmayıb. Bunların hamısı göydən nazil olmayıb, bunların hamısı yerdən, qəfildən çıxmayıb, bunların hamısı insanın və bəşər övladının əli ilə gördüyü işlərin nəticəsində bərpa olunub. Bunlar bəşər övladının cinayəti, bəşər övladının öz əlləri ilə hazırladıqları işlərin müqabilində baş verib. Zəhər əl-fəsadı fil bərri vəl bəhri bima kəsəbət əydin naz. Hər nə hadisələr baş verdi, istər quraqlıqda, istər o deryalarda, bunların hamısı insanların əliyle kazanan işlerin nəticəsində olub. Baxın, Hazreti Rüqeyyənin şehadet gecesi, Hazreti Rüqeyyənin ne kadar tarixi olub. Axı bu xanımın 3 yaşı olub da, bundan ne kadar geniş tarix danışmaq olar. Ama o 3 yaşlı dönemində, hali hayatında başına gələn müsibətlər çok büyük tarixleri şərh eləyir. Çok uzun illerin tarixleri məna eləyir. Hazreti Rüqeyyənin 1-3 yaşında bir körpənin başında olan hadiselerin mənası budur ki, dünyanın ne kadar büyük bəşər əliyle hazırlanan cinayetleri var. Bir Hazreti Rüqeyyənin hayatında Allah mütəala onu neyib? İnsanlara beyan edib ki, bəşər övladı hansı həddə çatır ki, bu kadar cinayetlere el ata biliblər. Niye Hazreti Rüqeyyənin, məsələn, illerde çok eşitmişsiniz, hansı uşaq olub ki, onun gözü qabağında atasının başını kəsələr, onun gözü qabağında atasının başını nizədə aparalar. Böyük üləmadan biri dünyasını dəyişmişdi. Bir dənə məclisdə atasının ya il dönümüydü, ya adına bir ehsanat, bir məclis qurmuşdular. Oğluna əmmamə verirdilər. Böyük üləmadan biri dedi ki, oğul, xoş sənin halına. Ağlayırdı bu. Dedi ki, düzdü bu ağlamağa haqqım var, amma atanın yasında başına əmmame koyurlar. Bax, o oğlun hayatına ki, atasının yasında başının əmmaməsini yandırırdılar. Hazreti İmam Səccad Aleyhisselam'ın bilirsiniz da, İmam Səccad Aleyhisselam deyir, əllərimi elə bağlamışdılar. Biz Şama çatanda ki, yanan odları atırdılar üstümüzə. Düşdü deyir, ravi deyir, gördüm İmam Səccad Ağanın mübarək başına, İmam Səccad Ağanın özündən də var. Deyir, əllərin bir cür bağlamışlar ki, bağlı əli ilə odu neynəmişdi, başından ayıra bilmirdi, ata bilmirdi. Dedi, oğul, şükür ki, sənin atanın məclisində, yasında başına əmmamə qoyurlar. Sən bax, o oğulun tarixinə ki, onun atasının əza məclisində başının əmmaməsini yandırırdılar. Başının əmmaməsinə od vururdular. Ayə, görəsən bu işlər nədən baş verib? Bunların yaranma səbəbi nə olub? Bunu axı nə qeyri məxluq eləməyib? Bu nə yerin və nə göyün qeyri insandan kənar varlıqların işləridir. Bunlar hamısı bəşər övladının əlləri ilə yaranan işlərdir. Ki hər bir hadisənin yaranma səbəbini axtarmaq insanın düz nəticəyə gəlsə müvəffəq eləyər həyatındakı. Nə səbəb oldu bu hadisələr baş verdi? Baxın, bəşər övladının dünyaya xəlq olan günündən heç vaxt
Bunların imtihanı insandan ayrılmaz. Bela ve imtihanlar insandan bir yerde ayrılır. O zaman ki insanın canında ve varlığında ruhunun bedenle alakası ayrılan günden insan imtihandan ayrı düşür. Ve bir tane de yer var ki o yerde hakikatte Allah müteal insanlar imtihanı ve belanı götürür. O yerdir ki insan azgınlığın son häddine çatar. Bir hädde çatar ki Allah onu hiç şeyle imtihan elemez. Allah onu heç bir yolla imtihan eləməz. Allah onu heç bir vəsailə üz-üzə qoyub nə eləməz? İmtihan zərgəsinə gətirməz. Məsumlar əleyhümussalamın tarixi barəsində yekdilli söz budur. İnsanların məsumlara olan düşmənçiliyi, məsumlara olan bağlılıq xəttinin tərs yanaşma səbəbləri idi. Ki, vaxtımız olsa mən onların üçünün də adını oxuyacağım ki, Kərbəlada Hazreti İmam Hüseyin əleyhissalamla ta döyüş meydanına qədər bəzi adamlar ilə meydanda İmam Hüseyin ağanın tərəfində idilər. Amma şühədanın sayı artdıqca bir-birinə inədilər. Fikirləşməyin ha, bu illərdə bu tarix eşitmişik ki, Tasua gecəsi bəzi insanlar getdilər. Aşura günündə qalanlar hamısı şəhid oldular. Bəzi adamlar var deyil, Aşura günü Kərbəla tarixində var. Aşura günündə qaçmışdılar müharibədən. Niyə bunlar bu cür idilər? Bunların məsumlarla bağlı münasibəti əvvəldən düz qurulmamışdı. Bunların əvvəldən məsumların atdığı addıma baxışları düz olmamışdı. Tarixin ən böyük cinayətləri hesablanmamış görülən işlərin nəticəsində baş verib. Mən bu sözü illərdə dəfələrlə təkrar eləmişəm. Və hər sözlərə, hər hadisələrə yanaşmada düz münasibət qurulmadığı təqdirdə camiyədən hər fəsad gözlüyün Həzrəti Rüqəyyələr çox şəhid olacaqlar. Həzrəti Zeynəblər çox qamçılanacaqlar. İmam Səccad kiminin, İmam Səccadın yolçuları olan kişilər hələ çox qamçılar altında qalacaqlar. Çün münasibəti Əhl-i Beytə insanların yanaşması düz olmuyub. Əhl-i Beytlə bağlılıqları düz olmuyub. Əgər hər hansı bir hadisə əyinmənin yolunda bir təfriqənin kökünə xidmət edirsə, mənası budur, biz əyinmənin yolunu düz tanıya bilməmişik. Məsumlar belə yol təsis eləməyiblər. Məsumlar bu yollarla mübarizə aparıblar. Məsumlar bu yollarla böyük-böyük xidmətlər göstəriblər. İnsanların onlara yanaşma tərzində münasibətini düzəltsinlər. İnsanın həqiqətdə vilayət xəttinə, imamət xəttinə yanaşmasında səhvliklər baş versə, mütləq böyük hadisələr baş verəcək. Ələl-əssalamın Kufə cəmatına dediyi söz bəlkə də eşitmişsiniz. Deyir Kufə cəmatı, sizdə üç şey var, iki şey yox. Qurban olum sənə imam. Nədir o üç şey ki bu cəmatda var, iki şey nədir ki o yoxdur? Allah yezdə lənət eləsin. Bir dənə su versəz, ölənlərinizə Fatih oxuyacam inşallah. Bir salavat zikr eləyin. Əmir əl-Möminin buyurdu, sizdə üç şey var Kufə cəmatına. İki şey yoxdur. Bir, gözünüz var körsüz. İki, qulağınız var karsız. Üç, qəlbiniz də var bədbəxtsiz. Bu üç şey sizdə var, iki şey də yoxdur sizdə. Onun biri bundan ibarətdir. Nə döyüş meydanında kişi kimi mərd-mərdanə, azadənə bizdən döyüşə bildiniz. Nə də çətinlik günlərində bir həqiqətən yaro yavər ola bildiniz. Elə həssas dönəmlərdə siz zərbə vurdunuz. Bəlkə də başqa vaxtlarda o addımı atsaz, heç o qədər də böyük müşküllər yaratmazdılar. Baxın, Allah müteal elə həssas dönəmlərdə insanları imtihana çəkir. Onlar bu günlərim sənin bu işi, məsələn bu Qur'an-ı Kerimi götürüb buradan bir metr kənara qoymağın o qədər müşkül yaratmaya. Bir dənə həssas dönəm gələr ki, sənin onu oradan götürməyin böyük bir cinayətə səbəb olar. Böyük bir düşmənin işində müvəffəq olmağına səbəb ola bilər. Hudeybiyyə sülhü bunun ən kamil nümunələrindən biridir. Bilirsiniz, Hudeybiyyədə Həzrəti İslam Peyğəmbəri özü və yaro yavəri ehram bağlamışdılar Məkkiyə. Ehram bağlamışdılar Məkkiyə. Ehramın qayda və qanunundan biri nə idi? Kərbəla, biri bu idi ki, ov haramdır.
Özde o zaman ki, bakın ne hassas dönemiydi. Bu cemaat o yol boyundan elave, bu cemaatin ekseriyetinin işi ovçuluğla meşguluydu. Ekseriyet demeyeyim de bir hissesi, mesela o dağlarda, derelerde, meşelerde ovçuluğla meşguluydular. O dağ keçilerin, o mesela meşe heyvanların ki onların yeyilmesinde icazə var, tarix bunların çoxunun adını sayıb. Bunların çox çətinliklə ələ gətirirdilər. Hazreti İslam Peygamberi Hudeybiyyədə hemen o ihramı bağlamışdı. O Allah'ın evinin ziyareti üçün, elbette ömre ziyareti üçün. Hemen o vaxtda bunların illerde çetin dönemde ele getirdikleri heyvanat elə bunların etrafında dövrə vururdular. Bunların yan ve yöresindeydiler. Bu tərəfdən ilahi bunlara bir qadağa koymuştu. Ama bu tərəfdən onların illerde ele getirə bilmədikleri o heyvanat Allah bunların göz qabağında. Hatta ayet deyir ki, el atsalar elleri yetişecek kadar yaxınlaşmışdı. Allah müteal o heyvanın da qəlbini döndürmüşdü bunlara tərəf. Bu bir nişanaydı ki, insan həssas dönemlerde dikkatli olsun. Ki bu ovun özünde müşkül yoxdur, bu ovun özünde şer'en haramiyet yoxdur. Ama bir dövür gelip ki, bu dövürde eğer bu heyvanata el vursan, ne senin sevabından azalıb, əksinə büyük cinayete el atmışsan, ilahinin hüququn sındırmağa insanlarda şerait yaratmışsan. Emir el-Muminin deyir, siz çetin dönemlerde ne bir yar o yaver olabildiniz, ne müharibə meydanında merdi merdane döyüşebildiniz. Niye bu cür oldunuz siz? Neydi bunların sebepleri? Bunların imamete karşı olan, bunların peygamber məktəbine olan bağlılığı evvelden düz qurulmamışdı. Bunlar tarihte ta o hədde kadar geldiler. Hazreti İmam Hüseyin ağayla Aşura gününde de bir yerde oldular. Ha? Dedim bayaklarım, fikirləşməyin, her adam Tasuadan getdi. Her adam Tasuadan kaçmayıp Aşuradan kaçanlar var idi. Onlardan biri Muraqqa İbni Səmame Əsədi idi. Onun işi Hazreti İmam Hüseyin Aleyhisselam'ın rikabında tarix yazır dizlerin koymuştu yere, o hatırdı düşmene. Baxın Aşura meydanından gedir ha söhbət. Ta bir həddə qədər özü deyir ki mən gördüm o zaman ki şehitlerin sayı çoxalır. Heç vaxt bu qoşuna qalib gəlmək olmaz. Deyir elə oradan bir dənə yol tapdım. Ömər Səd deyir İbni Ziyadın yanında mənə neynədi? Bəraət aldı. İbni Ziyad elə o bəraəti də bu cür elədi ya. Gəldi Ömər Səd dedi ki bu tirəndas ki var ha Muraqqa İbni Səmame Əsədi. Özdə Muraqqa İbni Səmame Əsədi əslində baxın tarixin gəlin bir dənə də məsələsini çıxardaq da üzə. Bir Muraqqa İbni Səmame Əsədi kim idi ki Ömər Sədin ona ehtiyacı olsun? 30 min ləşkərlə gəlmişdi bura. Niyə bunu qəbul eləyirdi? Yadda bunu saxlayın, düşmən haqqın yanından gələnlərə daim çox yer verib. Heç vaxt düşmən bu şeydə səhlənkarlıq eləməyib. Keçən dəfə də bəzilərin, bilmirəm, cümədə idi ya, haradaydı mən bu mövzunu danışmışdım. Bir Muraqqa İbni Səmame Əsədi, əslində Ömər Səd üçün heç kim idi, İbni Ziyad üçün heç kim idi. Ama bu İmam Hüseyin'den ayrılmışdı. Tarixdən bunlar lazım olan işleri məsələn tarixə bu əsasdan sala bilirdilər. Hazreti İmam Hüseyin Aleyhisselam'ın yanında şehit olan, əgər 72 nəzər ki elə əksəriyyət bunu deyir, biz hələ 72-ni qəbul eləsək ki elə əksər nəzərdə, düz səhih nəzərdə budur. Bu 72 müxtəlif cəmiyyətlərdən bura toplanmış insanlar idilər. Və müxtəlif cəmiyyətlərdə İmam Hüseyin Aleyhisselam'ın bütün millətlərin arasında, bütün cəmiyyətlərin arasında imamətin İmamət haqqı olduğunu ispat edirdi. Bunlar əmalı bir göstəriciydi. Və hər bir kəsin oradan İmam Hüseyindən ayrılmağı düşmən üçün bir dənə böyük fürsət idi. İbn Ziyad bunu o zaman ki Hazreti İmam Hüseyin ağadan ayrıldı gəldi Ömər Sədin vasitəsilə İbn Ziyad xəbər tutdu ki tamam bu ox atmaqdan əl çəkib. Baxın Zeyd neynədi? Əvvəlin işi bu oldu. Dedi onu sürgün eləyin məntəqədən. Yadda bunu saxlayaq, bizim imamətə qarşı olan münasibətimizdə, əgər bizi hər hansı bir büdrəmələr, əgər bizi hər hansı bir şəxsi düşüncələr xətti imamətdən ayırsa, düşmən bizi alacaq, amma yadda bunu saxlayaq, heç öz qapısında saxlayıb yedizdirməyəcək. Bizi qapısından ən uzaq diyarlara qovacaq. Ki Hazreti İmam Həsən ağanın xanımı o məlunəni də bu cür eləmişdilər. Ta İmam Həsəni şəhid eləyənə qədər ona hər vədləri vermişdilər. Ta İmam Həsəni şəhid eləyənə qədər ona hər cür böyük ehtiramlar qoymuşdular. İmam Həsən şəhid olandan sonra Coda nə dərdə dəyirdi Muaviyənin sarayında.
Murakka İbni Semame Esedi ne de deyirdi? O zaman kıymetlidi. Haktan batile o hatırdı. Bunun kıymeti oradaydı. Ve beşer daim bu yerde ekseriyet uduzub. Kim şahsiyetini Allah'ın hüququndan ayırsa, şahsiyetini ayaklar altında koymağa mahkumdu. O şahsiyet Allah'ın hüquqlarından ayrılsa, o şahsiyet şahsiyetsizler tarafından taptalanmağa mahkumdu. Bu ilahinin bir dana ədli ve emanetidir bize gönderib. Bir dana qaydasıdır bize görsədib. O zaman ki tamam arxayınçılıq oldu ki, bu həqiqətən də İmam Hüseyn tərəfdən batilə ox atmır, bunu alan İbn Ziyad bunu ilkin növbədə sürgün elədi. Onlardan biri də Əqəbət İbn Səman idi, ya Siman idi. Ki Həzrət İmam Hüseyn ağayla əhd bağlayanlardan biri də buydu. Deyir, mən o zaman ki Həzrət İmam Hüseynlə əhd bağlamışdım, bu kim idi bilirsiniz? Bu Rubabın qulamı idi. Ömər Səd. İmam Hüseyin aleyhisselam deyir, yo, elbette bu Əqəbət ibn Səman ilə Rubabın qulamıydı, əhdin heç tarixdə özü gətirmirdilər. Deyir, Ömər Səd məni gördü, qoşunun bir hissəsində deyir, artıq mən ələ düşmüşdüm, ya artıq qaçma meyli var idi, tarix hər iki cəhət eləyə bilər, məna eləsin. Deyir, Ömər Səd mənə dedi ki, sən kimsən? İbn Ziyad mənə dedi ki, üzr istəyirəm, sən kimsən? Deyir, dedim ki, mən Əqəbət ibn Simanam, Rubabın qulamıyam. Özür istəyirəm, İbn Ziyad yox, Ömər Səd. Deyir, mənə bir dənə bəraət verdi. Deyir, mənə dedi ki, narahat olma, bundan sonra sənə heç kim dəyməyəcək. Amma yetər ki, Hüseynin qoşuna bir də qayıtmayasan. Öz dilindən deyir ki, bir dənə ravi bunun barəsində nəqlir. Deyir, soruşdum ki, neynədin? Dedi ki, necə nicat tapdım? Hamı şəhid olmuşdu, bir mən qalmışdım, canım asudə oldu. Onlardan biri də Zəhhaq ibn Abdullah idi. Deyir, mən İmam Hüseyn əleyhissalamla, İmam Hüseyn özü deyirəm məlun. Əhdi bağlamışdım və tez-tez də əhdimi xatırlayırdım. Gəldim İmam Hüseynə dedim ki, Yəbnə Rəsulillah, mən səndən əhd bağlamışam. İmam dedi ki, bəli əhd bağlamışsan, istəyirsən əhdimi səndən götürüm, nicat tapa biləsən. Deyir, dedim ki, bəli əhdini götür. Deyir, əhdimi əhdin ki məndən imam götürdü, dərhal qoşunun ortasından bir dənə cövlan elədim, bir dənə böyük məərəkə yaratdım, qoşunun ortasından keçdim, iki nəfəri də Ömər Səhədin qoşundan öldürdüm. Gəldim çatdım Fəradın yaxınlığına, əmim oğlanları da Ömər Səhədin qoşununda döyüşənlər idilər. Deyir, əmim oğlanları 15 nəfər məni təqib elədi, ta Fəradın kənarında məni tutalar. Əmim oğlanları deyir onlara, dedi ki, bu mənim əmimin oğludur, Zəhhaq ibn Abdullahdır, bizim ehtiramımıza buna dəyməyin. Deyir, orada mən nicat tapdım, Fəraddan neynədim? Ayrıldım. Aya baxın, bunların qaçdığı yerlə dayandıqları yerin fərqinə varmayan insanlardır bunlar. Bunlar addım attıqları məkanla dayandıqları yerin məkanın fərqinə varmayan insanlar idilər. Allah mütəal imamətlə düz münasibət qurmayan insanların axirin vaxtlarına qədər gəlsə də onlara heç vaxt Allahın istədiyi rizayəti bəxş eləməyəcək. Baxın, bunlar aşura gününə qədər gələn insanlar idilər. Sübhdən sonra döyüş meydanı başlayana qədər gələn insanlar idilər. Bunların qaçmağın tarix bir dənə səbəbdə yazır. Bunlar Əhl-i Beyt və əyinməyə qarşı münasibətlərin tərs xəttdə qurmuşdular. Bunlar həssas dönəmlərdə hər hansı bir işin düz nəticəyə varmaq üçün böyük səhvlər eləmişdilər, böyük iştibahlar eləmişdilər. Bunların ölümü belə tarixdə, aqibətləri tarix yazır, xeyir olmadı. Ki behiştin astanasından qaçan insanlar bir yol var qaçmağa, o da cəhənnəmin böyük dərələrinə qaça bilərlər. Bu gecə Həzrət Rüqəyyənin gecəsidir. Allahı anda verirəm Həzrət Rüqəyyənin məzlumiyyətinə, o qamçılar altında döyülən halına xatir. Allah bizə vəzifəni tanımağı müvəffəq eləsin. Vəzifəsini tanıyıb bizi ona amillərdən qərar versin. Allah, səni anda verirəm rəhmətinə xatir. Düşmənin hilə və fəsadı müqabilində, düşmənin böyük təhlükələri müqabilində bizi əyinmənin xəttində sabit qədəm qərar versin. Allah, kimlərin, möminlərin, müsəlmanların barəsində nə məkri, nə hiləsi var, barələrində məkru hilə bərqərar eləsin. Evində, ictimaiyyətində dərdi olanların dərdinə əlac eləsin. Müşkülü olanların müşküllərini həll eləsin.
kimlerin ne haceti var, hacetlerin reva eylesin. Övladı olmayanlara Hazreti Rüqeyyelleriyle övlad əta eylesin. Övladı olanların, övladların salihlerden karar versin. Allah seni anda verirəm bir ehtiramı Hazreti Rüqeyyə, aqibətimizi xətmi bir xeyr elə. Allah bizi haqqı əhlinə məhəbbət eləyənlərdən qərar ver. Allah ölən günümüzə qədər bizi İmam Hüseynin məktəbindən ayrı salma. Allah bu əzadarlıqları ömrümüzün axır əzadarlığı qərar vermə. Allah Hazreti İmam Əz-Zamanın zuhurunu təcil elə. Gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Allah Hazreti Hüccətin sayəsində rəhbər müəzzəm və sail füqəha üləma ürəfa xutəbanı yerin göyün bəlasından hifz elə. Allah düşmənləri əgər hidayət yerləri yoxdursa tezliklə məhvu nabud elə. Bizim əziz qardaşımız zəhmət çəkib, bugün şəhid məclisində də feyz verib, mənəvi xidmət edib Hacı Elxan qardaşımızı və onun timsalında bütün məddahları yerin göyün bəlasından hifz elə. Allah nə murad, nə mətləb, nə arzuları var, arzularına yetir. Allah yaddan çıxan duaları barəmizdə və barələrində qəbul elə. Allah möminləri, müsəlmanları bir-birinə qarşı rafı mehriban qərar ver. Allah dünyadan köçənlərimizə bu məclisin feyzindən ruhlarına feyz əta elə. Ya Rəhman, ya Rahim. Sallallahu aleyke ya Ebu Abdillah. Sallallahu aleyke ya garib al-vatan, ya mazlum, ya seyyid. Sallallahu aleyke ya qutil al-atşana, ya qutil al-atşana, as-salamu ala al-Husayn wa ala Ali ibn al-Husayn wa ala بحبا وعلى أصحاب بدا سلام يا صلى الله على الحسين وعلى علي حسين وعلى أولاد وعلى أصحاب Ya Aba Abdillah, Ya Aba Abdillah, Dua Qurban, Ya Aba Bahba. Bir dəfə də gözəl zəmzəm eləyin. Ya Aba Ay mənim nazənin nicarim, ağlama mehriban Rüqeyyəm, ot tutup gel bir dağ darim,
olmuşam bağırgan urgaya, olmuşam bağırgan urgaya. Yar Ali, yar Ali, dilberim minadan gelmedi ecberin. Ecberin Şam'a Kerbela'dan gelmedi ecberin. Ecberin Şam'a Kerbela'dan gelmedi. Balam lay lay, gülüm lay lay, balam lay lay. Sessize balam lay lay, balam lay. Bahba hanım Zeynep bu kızın kabağında hemişe perişan olardı. Baktı baktı dedi ay kardeşimin yadigarı Rüqeyye. Andola canı ve vatanda, her ne ki gönlün ister ağlam. Ceddimin şehrine yetişsek, taze don taze mezar ağlam. Bala koymaram, vay vay vay, koymaram göz yaşına kal suretine. Koymaram göz yaşına kal suretime. Şamiden kızım, Şamiden çıkmağın kalıp kismetime. Şamiden çıkmağın kalıp kismetime. Hanım Zeynep dilikçede balam lay lay, gülüm lay lay. Bir de diyorum balam lay lay. Sadan Allah'a and olsun, bunun her bir tane sözü rozedir de, alemler yandırar bunun her bir tane sözü. Gör ne deyir? Kusadan göz yaşına kanda, kalmayır mende sabrı taqat. Yollara gözlerim bakanda, emmevi öldürür hecalet. Emmevi öldürür hecalet. Ağlama, ağlama, seslerim uçanan gelir. Ağlama, seslerim uçanan gelir. Bala bir gece, bir gece taş kuzarda mehmanın gelir. Bir gece taş kuzarda mehmanın gelir. Balam layla, gülüm layla. Layla, balam layla. Ben bir kızayım, Rüqeyye adım yar Zeynep'im. Ay kabrimi görenler ki ne de gemhar Zeynep'im. Ustadı Ömer, Allah sana rahmet eylesin. Ben bir kızayım,
olan Abbas əmim atama ələmdar olub mənim. Ay məclisimə gələnlər viran sənə də mən də ələmdar Zeynəbə. Ay bibi, ay Zeynəb, mən bir qızam, qəmlər mənə yar oldu. Heç gülmədim, bu az ömrüm tar oldu. Çox gözlədim, çox gözlədim, əmim Əbbas gəlmədi. Zeynəb bibim mənə ələmdar oldu. Ay bibi, mən bir qızam, mən mizrazi ürəyi dağladar bunun. Mən bir qızam, qarəmi tez bağladın. Həm ataya, həm qərdəş yası saxladın. Bəxtim mənə bunu da gördü rəvə, viranədə kəsir baş ağladın. Ay baba, uca səzlə yansın. Gətirdilər o kəsir başı, o yaralı başı viraniyə. Bir şey olsun. Her bir kız olsa neyliyər? Xanım Rübab deyir, əgər kız nənəsin çox istəyər, gələr nənə qucağına, gələr nənə bərabərinə. Qoydular miranədə təməxtin üstünə o başı. Xanım Rübab fikir elədi, xanım Rübəyə gələr nənəsinə zarı. Amma gördülər gəlmədi. Zeynəb xanım deyir, məni o qədər istirdi Rüqəyyə, dedim gələr mənə tərəf, amma mənə də gəlmədi. Bir yol gəldi yana yana, getdi o yanalı başa. Ay baba, baba, hardaydın, bu nə yanacaq səni, hardaydın, qoşun gəlib xeyməni yandıran zaman. Qızdı da, neynəsin, zəifdir, atasına şikayət edir. Hardaydın ay baba, hardaydın qoşun gəlib xeyməni yandıran zaman. Baba, aç qabağımda qızları çöldə dolandıran zaman. Sözə bax, rəhdimizi soyan zaman, xeymələri yandıran zaman. Ay baba, uca denən yalsın. Sizə bir dənə söz deyim, ay əzadarlar, ağlayan gözlər üzə, yanan ürək üzə mən qurban. Əgər görərsən oğlan uşağının yanında dədəsi vurarsan, 10 yaşı da olsa durar qəbağə, dədəmi vurdular, tüm fitrətində şücaət var. Belə deyir, Allah and olsun. Oğlanın yanında dədəsini vursun durar qəbağə, ki dədəmi vurdular, sipar eləyən özün üçün şüca əhlidir, oğlandir. Amma bay o gündən qızın yanında dədəsi vurarsan, belə boynu büküb qalar, zəifdir də boynu büküb qalar. Dədəm laylay, dədəm laylay, dədəm laylay. Qoydu üzünü yar əli üzə, əcə bağladınız, mən feyzimi aldım sizdən. Qoydu üzünü yar əli üzə, İmam Hüseyni bir dənə şeyə anda verdi. Söz baxmayın, 3 yaşı var, baxmayın balacadır, baxmayın xurtdır, xırdadır. İmam Hüseyn balasıdır, ba ədəbdir. Qoydu üzün yaralı üzə, dedi baba, darıxmışam ay baba.
Şaş bilezens yollarda bana ne kadri gençler deyip ay baba. Şaş bilezens yollarda ne kadar taziyaneler deyip bana ay baba, ay baba, ay baba. Bir tane şey almadı dedi baba. Ya Allah, nerba ben göre, Neytret-i Taha'ya göre. Baba, ne Habibim Zeynep'e hatir, ne de Leyla'ya göre. Hüseyin, üzümü koy üzüme, Hazreti Zehra'ya göre ay baba. Yana yana denen ya Bugünler şehadetidir. Bu şehadeti o ağır məqamları, ağır səhnəni Zeynəb gördü. Dedi daim qara məcər salan əmmün sənə qurban ay valla. Alamimi qəmlər alan əmmün sənə qurban ay valla. Zeynep baktı o yaran bedene, o kendisi deyen bedene. Birden dedi, kardeşsiz oğulsuz kalan emmin, sana kurban ayrı gayrı. Gördüler Zeynep sen cadalanı çağırdı, sen cadın bala, Yezid'e name gönder, öldür gayrı. Dəhri dəhri tükülməsin üzü. Yana yana dedi qəssalə göndər, əmmələri öldürür özü. Ay valla, balam layla. Ərz etdi xanımlar. Bir nəfər çağırdılar xanım Rüqəyyəyə, dey bu kadıma kuslu verə. Cümə gecəsidir imam-ı zaman, yapış əlimdən ağa. Göndərdilər bir nəfəri xanıma kuslu verə. Sən demə bu gələn adam əhl-i beyti işləyən adam imiş. Sən demə Hüseyinçiymiş, Zeynəbciymiş. Gördülər dedi ərz etdi xanımlar, mən özüm yari Hüseynəm. Mən özüm yari Hüseynəm. Neçə müddətdir ki mən əzadari Hüseynəm. Hərçənd Yezidə belə bir söz demək olmaz. Sözə bax, axı əllərdə yoyub bu bala, qüsl eləmək olmaz. Ay Zeynəm, yana yana dilə Yasin. Ey gözlerimin nuri. Oxşayaq da abi, beyt oxşayaq. Allah bu gözyaşlarımı məqbul eləsin. Ey gözlerimin nuri. Baxdı xanım Zeynəb o üryan bədənə, o kəbən tapılmayan bədənə. O qardaşının yadigarına, o balaca balıya. Birden dedi ey gözlerimin nuri, gergi mühənim lay lay, gergi mühənim lay lay. Buna bak ey gəmçilər altında, ey gəmçilər altında, dildən düşəlim lay lay, dildən düşəlim lay lay. Dərdimin dərmanı lay lay Rüqəyyə, dərdimin lay lay Rüqəyyə. Vay veyla, vay veyla, vay veyla, gözlərin qurbanı lay lay Rüqəyyə. Balaca bala gözlərin. Niskildinən öncani cismin arada qalsın.
Gerek İmam Hüseyin balası dəfn oluna. Gerek İmam Hüseyin balası bir şöhrətlə bir Allah istəyir. İmam Hüseyin qızıdır bu. Cismi arada qalmaz ki bunun. Olmaz ki bu cisim arada qalsın. Bu qəmçi deyən, bu yarəli cisim. Ayrı qəyyə. Miskildi nənəm cani, cismin arada qalsın. Cismin arada qalsın. Zeynəb o qədər biçar idi, o qədər adamsız idi. Bilmirdi neynəsin. Buna bax, əmrün gecənin vəxti hansı qapını çalsın, hansı qapını çalsın. Adamsız amay bala, qəbrün bala kim qalsın, qəbrün bala kim qalsın. Buna bax, xələt bala kim alsın, xələt bala kim alsın. Sözə bax, qalsın qara əynində, qalsın qara əynində. Yox ax kəfənim lay lay bala, yox ax kəfənim lay lay. Dərdimin dərmanı çal, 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 becalı Zəhra hami dərdimi. Gözlərin qurbanı, gözləri. Axır sözüm olsun, sinəzən eləyərik. Qurban olum səsüzə, qurban olum məhəbbət üzə. Qız uşağı balacadır, yenə də deyirəm, gücsüz onlar, zəif onlar. Birdən meyzələrdə o başı göstərəndə rüqəyyə baxdı belə aşağıdan yuxarıya o başə sarı. Dedi baba, nola neyzə başından başı uyandırasam. Buru gəyə balovi. Qız uşağı atasını çox istəyər. Düzdür, onların çevində qız uşağı var, onlar təsdiq eləyərlər. Qız uşağı atasını nə qədər istəyər. Görərsən, ey ata, səhər axşam iş gələndə, axşam evə gələndə işləyən, birinci qapını döyəndə, birinci qız atar özün qabağa, dədəm gəldi. Amma Rüqəyyə bu nazidanlı günləri görmədi, rahat günləri görmədi. Bir yol dedi babana, nə olar, neyzə başımdan başı uyandırəsən. Buru gəyyə balovi, bir yol özüm dindirəsən. Bunu anlayacaqsan, dedi baba, gözümün qanı qarışmışdı, axıb göz yaşına. İstəyir nazlı Rüqəyyəndə dolansın başıma. Ay dədə, bir dənə ciyərdən ürəkdən denən Yasin. Kim olsa dərdə mübtələ, Rüqəyyəda mənin tutar, Rüqəyyəda mənin tutar, Rüqəyyəda mənin tutar. Gələr mərizi bir dəmə, Rüqəyyəda mənin tutar, Rüqəyyəda mənin tutar, Rüqəyyəda mənin tutar. Kim olsa dərdə mübtələ, Rüqəyyəda mənin tutar, Rüqəyyəda mənin. Demiyən qalmasın, xaş edirəm, hamı deyəcək, hamı. Kim olsa dərdə mübtələ, tutar, Rüqəyyəda mənin tutar. Gələr mərizi bir dəvə, Rüqəyyəda mənin tutar, Rüqəyyəda mənin.
Cəmiyyətimiz azdır, maşallah, səs azdır. Kim olsan dərdəmir, təlar uqar. Çal, çal, çal. Ah da, bucür, bucür, bak maşallah. Rüqayyad. Gələr mərizi, gələr mərizi, bidəm rüqayyad. Məhəbbətlə deyərsiniz, kim olsa dərd, o arxadakılar da desin, arxadakılar. Hə, qurban olun səsizə. Gələr mərizi bir dəmə, gələr mərizi bir dəmə. Maşallah. Sinələri gözəl bırak. Gərib sən xakim pasinə nəzər bu üç yaşında qız edər nəzərdə torpalı köhər bu üç yaşında qız de hacətün nə istəsən verər bu üç yaşında qız qəməhli dildə minnə var qəyədə mənim tutaq kim olsa dərdəmir tələ. Maşallah, Kərbəladə deyək, Beyn-i Haləməndə deyək inşallah. Gələr mərizi bir dəvə. Rüqayyədə mənim tutar. Sinəmi gözəl vur, salam ona zindanənin cəlalı iftixarinə ki dərdi mən dilər gedib dəxil olar məzarinə gəl olsa mənəvi gözün baxarsan etibarinə düşəndə sən yana yanar qəyyədə mənim tutar. Eşit səkim yana yana rüqayyədə mənim tutar. Kim olsa dədəmir tələ rüqayyə. Çal, çal, çal. Maşallah. Allah bu vəhdətimizi pozmasın. Bir də kim olsa dədəmir tələ. Nə gözəl səliqə var. Gələr mərizi bir dəvə. Gələr mərizi bir dəvə. Tutar qəyyədə mənim. Tutar bəli adil qəyyənin. Mərizdə dərdə çarədi. Bunu söz arifə kinayədə işarədi yeri xərabə olsa da işıqlı bir sitarədi dedi qəməhlimin nə var qəyyədə mənim tutar kim olsa dərdə hübtələ mən ölüm canım mən ölüm ha ha tutar qəyya gələr mərizi bir dəmə gələr mərizi bir dəmə sinəli gözəl vur ki cəl keçib diyar Hüseyn sər əzan az qalın kəlam yəldə bilir
gelen harabeni yada salıp şalami elde bir gelen harabeni yada salıp gözü senin kapındadır gözü senin kapındadır ceda kimi kapı salıp düşen demişle o darugan yada beni tutar kim olsa derdemi kala bah bah beyn-i harameyn'de diye inşallah gelen merizi bir deva Asallarımı Dali adı Rukayyanın Merizden derde çaredi Bu nöteli söz arife Kinaye ve işaredi Yeri harabe olsa da Işıklı bir sitaredi Dedi gamehlimin ne var Rukayyada beni tutar Kim olsa da Müptela Maşallah yorulmayasan kardeş Gelen merizi bir deva Bizler sevmekte bin ölgenmişik Bizler sevmekte bin ölgenmişik Zalime baş eğmemişir yey merik Zalime baş eğmemişir yey merik Bizler sevmekte bin ölgenmişik Bizler sevmekte bin ölgenmişik Zalime baş eğmemişir yey merik Biz kişi tek zengi de görsen Mazluma el değmemişi değmeruş Mazluma el değmemişi değmeruş Hüseyin Hüseyin Can Adıra kurban Bahba Diyeceksen bir de Hüseyin Hüseyin Can Adıra kurban Hüseyin Hüseyin Can Adıra kurban Bir de okuyayım kulak az Bizler sevmekte bin ölgenmişik Bizler sevmekte bin ölgenmişik Zalime baş eğmemişik yey merik Zalime baş eğmemişik yey merik Biz kişi tek zengi de herrenmişik Mazluma el değmemişik dey merik Mazluma el değmemişik dey merik Hüseyin Hüseyin Can Adı ve kurban Kahve Adı ver kurban Hüseyin Bir de bir de Adı ver kurban Hayran kalmayıp etmek gözümüz arkada Kalmayıp etmek gözümüz arkada Yok öyle bir şey ki bizi korkuda Yok öyle bir şey ki bizi korkuda Bir kapımız var o da Babel Huda Bir kapımız var o da Babel Huda Başka kapıyı döymemişi döymerik Başka kapıyı döymemişi döymerik Hüseyin Hüseyin Can Adura kurban Adura Adura kurban Hüseyin Hüseyin Bir de bir de Zaferi mezhebimiz bellidi Zaferi mezhebimiz bellidi Mavgeyimiz mensebimiz bellidi Mavgeyimiz mensebimiz bellidi Gizli değil metlebimiz bellidi Gizli değil metlebimiz bellidi Biz şiriya ceymemişi ceymerik Biz şiriya ceymemişi ceymerik Hüseyin Hüseyin Can Adıra kurban
Maşallah, maşallah, bir daha. Haşim'in aslinden olan kesleri, Haşim'in aslinden olan kesleri, biz ne adavet besleri, biz ne davetle de kim beslerik, her kim ola doğru yola seslerik, her kim ola doğru yola seslerik, nifrin edip söylememişin söylerik, nifrin edip söylememişin söylerik, Hüseyin Hüseyin Can, adına kurban. Bahva, sesi zahira. Kovmi Ali ibn Abu Talib, Kovmi Ali ibn Abu Talib. Düşmanımız çoktu fakat galib, düşmanımız çoktu fakat galib. Maşallah, yorulmaya sabır vur. Kollar gala, kollar gala. Sen koy hala, deryal çara, koluma kurba, yoluma kurba, dahili, zalili, adalfaz, alandar, hansı günahim dele mevlası var, hansı günahim dele mevlası var. Hüseyin'in ne zesek dosu var, bu vatanın Hazreti Zahrası var, bu milletin Zeynep-i Kubrası var. Hansı güruhun melem oblası var? Hüseyin Hüseyin Can, adına kurban. De canım eskiler Hüseyin Hüseyin. Bir daha bir daha. Kavmi Ali ibn Abu Talib, Kavmi Ali ibn Abu Talib. Düşmanımız çoktu fakat galib, düşmanımız çoktu fakat galib. Çünkü Hüseyin mektebine sahibi, çünkü Hüseyin mektebine sahibi. Gayrı sahab ölmemişi ölmemiş, gayrı sahab ölmemişi ölmemiş. Hüseyin Hüseyin Can, maşallah. Allah size bereket versin. Safet kardeşler, safet. Bir daha. Aslan özün söylemişsen manlara, aslan özün söylemişsen manlara, biz nasıl canlan aziz canlara, biz nasıl canlan aziz canlara, yardım için üst tutan insanlara, yardım için üst tutan insanlara, kavşımızı duymamışı duymari, kavşımızı duymamışı duymari, Hüseyin Hüseyin Can. Maşallah. Eşkinan, eşkinan. De canım bir daha. Men an Abbas Ali ibn Abu Talib Safdar, menem mavhim nevver, menem şiiri dilavver, menem savgı savgar, menem yekden leşyar, denen Kufada eyder yolunu gözlemesinler. Bugün Kerb-i Belada, menem heyder diyecek, menem Fatih-i Heyber, menem Abbas Alemdar-ı Hüseyin, menem Abbas Alemdar-ı Hüseyin, menem Abbas Alemdar-ı Hüseyin. Menem Abbas Alemdar-ı Hüseyin, menem Abbas
Mana Mana ben fazlamani taç olaram zengeli dövran Menem hafizi Kur'an Menem hanzeri büran Menem aşsa-i şiran Menem aşsa-i şiran Emen namet rübsan alaram namet yazanlar Emen namet rübsan alaram namet yazanlar Uzun kollarım elan Uzun kollarım elan Olup baynadı Kur'an Menem Abbas alamdari Hüseyin Ben Abba Selamlar Hüseyin Ben Abba Selamlar Hüseyin Ben Abba Eskiden de Ben Abba Bir de bir de bir de Ben Hey gaddi kavmette kıyametti uca kavmeti vardı Gözel heybeti vardı Acem sureti vardı Körükler bileğinde Beten kudreti vardı Kaçanlar yıkılıp ses vereceğin zerbeti vardı Kaçanlar yıkılıp ses vereceğin zerbeti vardı Ebel Fazlı Ali'ydi Ali gayreti vardı Ne hoş izzeti vardı Ben Abbas Alamdari Hüseyin Ben Abbas Alamdari Hüseyin Ben Uça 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 Ben Abbas Alamdari Uça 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 Beçalı bir daha Bir daha Ben Sen nefesin eyledi taze Dolandırdı zümmini caze Ezel aldı icaze Sonra kim gelip Abbas'a taraf oldu cenaze Sonra kim gelip Abbas'a taraf oldu cenaze Saçın saldı boğaza Saçın saldı boğaza Ucadan sesledi bu Safları sındırmasam olmaz Hemen nevme yazan Elleri sındırmasam Sam olmaz Hemen nevme yazan Elleri sındırmasam olmaz Elinin yerine Heybeli sındırmasam olmaz Elinin yerine Heybeli sındırmasam olmaz Ben Ahmet Boz Elen Bari Eskilen, eskilen, ben Ahmet Basel Bir daha Nefesim eyledi taze Dolandırdı yüzüm beni caze Ezel aldı caze Bah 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 Güzel vur, güzel vur, yorulma Allah va kurban hanım Rübeyye gecesindesin Bu gecel bu kıymeti çok görüştü biz bilmiyoruz Ya Allah Sonra kim gelip Abbas'a taraf oldu cenaze Sonra kim gelip Abbas'a taraf oldu cenaze Saçın saldı boğaza Ucadan sesledi bu safları sındırmasam olmaz Hemen nevme yazan elleri sındırmasam olmaz Elinin yerine heybeli sındırmasam olmaz Elinin yerine heybeli sındırmasam olmaz Ben Abbas Alan Darüse Bir daha ben ana Bir daha de görün ben Vay vay sen vay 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 sen vay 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 Hüseyin Hüseyin ya Mola Üstefe senden bu halde istiyorum diyesen Sağ elleri kaldır lebbeyk Hüseyin lebbeyk Lebbeyk Hüseyin lebbeyk
Lambeç Hüseyin lambeç. Lambeç bir sebep gözyaşımız rüksar akmaz ya Hüseyin. Ya Mula sen bize car bakmasın, Allah da bakmaz ya Hüseyin. Nesaluke neduk bi ismike lazimil azam al azle celle ekrem ve bi hakki Fatıma onda fediyeş ya Allah. Ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. Ya Rabbel Alemin, Ya Erhamer Rahimin, İlahi bu eller ki açıldı dərgahı ve akşamın bu vakti ellerimizi namit sinemizden boş getirme. Amin diyen günleri kıyamet gününde delal eleme. Bu azadarlığı bizden kamil dereceden kabul ele. Hanımın ruhunu, hanımın Rüqeyya salamullah aleyhanın paç ruhunu bizlerden razı ele. Dünyada ziyaretin, ahirette şifaatin bize nasip ele. İlahim mescidimize, cemiyetimize, müminçiliğimize bereket ver. Bu Muharrem seferi ömrümüzde ahir eleme. Erbe'in ziyaretinin arzusunda olan bazı kardeşlerimize liyakatli ziyaret nasip ele. Şehitlerimizin ruhlarını şad ele. Şehitlerimizin ruhlarını bizlere duası ele. Şehitlerimizin timsalında gazilerimize ve gazilerimizin timsalında gazilerimizle bahem bütün hastalarımızı şifa inayet ele. Parvardigara bizi birbirimize raufi mehriban ele. Dünyada Müslümanları Şiyeler birbirine mehriban ele. Oğladı olmayan ailelere Ali Esver'den pay kerem ele. Zindanda olan kardeşlerimizi azad ele. Sərhəd boyunca əskərlərimiz var, düşmənin günləsindən, iləsindən əmanda elə. İlahi bu məclisi bu gecə ərsiyə gətirən qardaşlarımın hər nə hacəti var, maddi, mənəvi zəhmət çəkdilər, bütün hacətləri rəva elə. Operator qardaşımız zəhmət çəkdi onun timsalında bütün qardaşlar ki, xidmət göstərdilər, bu xidməti bizlərdən qəbul elə. Axundumuz, əzizimiz, gözəl alimimiz Kərbəlayının ömrünə Kərbəlayı qurban qardaşımın ömrünə, ailəsinə, özünə, elminə bərəkət əta elə. Bura gələnlərin xanımın əqqinə xatır bu gecə hər nə dərdi var dərman elə. Parvardigar ağa imamiz zamanımızın nurani qəlbini bizlərdən razı elə. Üç dəfə nurani ucalı salavat edir.